Əziz şagirdlər, dəyərli qonaqlar və kimya həvəskarları. Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsinin şagirdlərin bilik və bacarıqlarının təkmilləşdirilməsi və məlumatlılıq səviyyəsinin artırılmasında sinifdən xaric və məktəbdən kənar tədbirlərin təşkili nominasiyası üzrə qalib gəlmiş Kimyafobiya ilə mübarizə layihəsi çərçivəsində Sumqayıt şəhər Yusif Məmmədəliyev adına 31 saylı tam orta məktəbdə təşkil olunan layihə üzrə son görüşümüzə hamınız xoş gəlmisiniz. Layihəmiz ilə bağlı sizlərə məlumat verməsi və layihənin yekun statistikasını sizlərə təqdim etməsi üçün layihə rəhbərimiz Vəli Əliyevi kürsüyə dəvət edirik. Alqışlarınızla. Əziz şagirdlər, hörmətli qonaqlar və müəllimlər, Kimyafobiya ilə mübarizə adlı layihə çərçivəsində Sumqayıt şəhər akademik Yusif Məmmədəliyev adına 31 saylı tam orta məktəbdə baş tutan layihə üzrə sonuncu görüşümüzə hamınız təkrar xoş gəlmisiniz. Layihə rəhbəri olaraq çıxışıma layihəmiz haqqında qısa ümumiləşdirici statistik məlumat verməklə başlamaq istərdim. Daha sonra 3 noyabr tarixindən etibarən təşkil olunan görüşlərin qısa xronikasını nəzərinizə çatdıracağım. Kimyafobiya ilə mübarizə adlı bu layihə Azərbaycan Respublikası Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində şagirdlərin bilik və bacarıqlarının təkmilləşdirilməsi və məlumatlıq səviyyəsinin artırılmasında sinifdən xaric və məktəbdən kənar tədbirlərin təşkili nominasiyası üzrə qalib olmuş, kimyanı bir fən və bir elm kimi şagirdlərə sevdirməyi başlıca məqsəd kimi qarşısına qoyan təhsil yönümlü bir layihədir. Layihə çərçivəsində ingilis və rus dillərindən orta məktəb kimyası ilə yaxın mövzularda 30 video çarxın tərcümə olunması və sinxron səsləndirilməsi nəzərdə tutulmuşdu. Bugün etibarilə planlaşdırılan 30 video çarxın hamısı layihəmizin saytında öz izləyicilərini gözləyir. Bundan başqa, icra planımıza uyğun olaraq 3 noyabr tarixində Quba rayon Məsihə Xacə kənd tam orta məktəbində, 10 noyabrda Quba rayon Rustov kənd tam orta məktəbində, 17 noyabrda Quba şəhər 2 saylı məktəb liseydə, 25 noyabrda Sumqayıt şəhər təbiət elmləri təmayüllü gimnaziyada, 2 dekabr tarixində isə Sumqayıt şəhər 18 saylı tam orta məktəbdə təşkil olunan görüşlərin davamı olaraq son görüşümüz burada akademik Yusif Məmmədəliyev adına 31 saylı tam orta məktəbdə təşkil olunur. Bugün bu salonda yerləşən şagirdlərlə birlikdə görüşlərimizdə 500-dən artıq orta məktəb şagirdi iştirak etdi. Şagirdlərin qeydiyyatı və yekun statistikasının hazırlanması üçün layihə çərçivəsində onlayn qeydiyyat formlarından geniş şəkildə istifadə edildi. İndi isə icazənizlə bu formların ortaya qoyduğu bəzi statistik rəqəmlərlə sizləri tanış edim. Görüşlərdə iştirak edən şagirdlərin 45,3%-ni qızlar, 54,7%-ni isə oğlanlar təşkil edirdi. Şagirdlərin siniflər üzrə bölgüsündə ən böyük payı isə 37,1% ilə 8-ci sinif şagirdləri təşkil etdi. Görüşlərə gələn şagirdlərin 72,3% görüşlərin ən maraqlı hissəsinin kimya təcrübələri olduğunu düşünür. Layihə müddətində təkcə iştirakçıların yox, görüşlərə günün qonağı qismində dəvət olunan şəxslərin qeydiyyatı da onlayn qaydada həyata keçirildi. İctimaiyyətə təqdim olunan qeydiyyat formlarımızı dolduran namizədlərdən 12 nəfəri seçilərək görüşlərimizə günün qonağı qismində dəvət olundular. Layihənin icra müddətində komanda olaraq ictimaiyyətlə daim sıx əlaqə saxlamağa çalışdıq. Sosial şəbəkələr üzərindəki səhifəmizi, layihə saytına yerləşdirilən məlumatlarımızı paylaşmaq üçün istifadə etdik. Hazırda səhifəmizin 3500 aktiv istifadəçisi mövcuddur. Layihəmizin saytı təkcə kimya elmi ilə bağlı maraqlı xəbərləri yox, həm də layihəmizlə bağlı xəbərləri də özündə saxlayır. Ümumiyyətlə, kimya fənninə maraq yaratmaq məqsədi ilə həyata keçirilən bu layihəni uğurlu hesab etmək olar. Bunu təkcə mən yox, İzləyicilərimizin fikirləri, rəqəmlər və başqa göstəricilər də təsdiq edir. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun. Tədbirimizə davam edərkən, istərdim sizi bugünkü görüşümüzün proqramı ilə tanış edim.
Çıxışların ardınca sizi dəyərli qonaqlarımızla söhbət gözləyir. Bunun ardınca isə öncədən qeydiyyatdan keçmiş şagirdlər arasında bilik yarışı təşkil olunacaq. Bilik yarışının ardınca dəyərli ekspertimiz sizlər üçün maraqlı kimya təcrübələri nümayiş etdirəcək. İndi isə sözü bu gözəl tədbirin təşkil olunduğu 31 saylı tam orta məktəbin direktoru xanım Əhmədovaya veririk. Təşəkkür edirəm. Ona görə ki, bu günlər bizim qonaqlarımız sözün əsl mənasında bu günləri Azərbaycan təhsilində təhsilinə cəlb olunmuş gənc müəllimlərdirlər və bundan başqa da gənc olmalarına baxmayaraq bu günləri Azərbaycan təhsilində həyata keçirilən islahatların ön cərgəsində addımlayan müəllimlərimizdir. Bu layihənin qalib kimi çıxmasında və bu günləri sizə təqdim edilməsini etdiklərinə görə də onlara təşəkkürümü bildirirəm və demək istəyirəm ki, belə çıxır ki, Azərbaycan təhsili əmin əllərdədir. Çox sağ olun ki, belə bir gözəl layihəni işləmişsiniz, hazırlamışsınız və sizin əməyiniz də qiymətləndirilib və siz mükafatçı olmuşsunuz, qalib olmuşsunuz. Uşaqlar, bilirsiniz ki, son illərdə İslahatlar çərçivəsində Təhsil Nazirliyi bir sıra maraqlı layihələr həyata keçirir. Müəllimlər, şagirdlər bu layihələrdə iştirak edirlər və onu da qeyd edim ki, bizim məktəb də bu layihələrdən kənarda qalmır, Vəli müəllim. Təhsil Nazirliyinin həyata keçirdiyi bir sıra böyük layihələrin iştirakçısıdır. Elektron məktəb layihəsinin, Sağlam Təhsil, Sağlam Millət, TOPS, Etwinning Plus və digər layihələrin aktiv iştirakçısıdır bizim məktəbimiz. Həm də bir sıra müsabiqələrdə də qələbə çalmışıq, uşaqlarımız da bilirlər. Məsəl üçün, Sabahın Alimləri müsabiqəsinin biz bir neçə dəfə finalçısı olmuşuq və onun üçündə qızıl, gümüş medallara layiq görülmüşük. Bir də dördüncü həvəsləndirici yerə layiq görülmüşük. Və digər layihələr, innovativ müəllimlər, elektron resurs müsabiqəsində də fəal iştirak edərək və bu ilki elektron resurs müsabiqəsində bizim 4 müəllimimiz və 2 şagirdimiz nominant kimi çıxıb. İndi müsabiqənin yekunda ümid edirik ki, mükafatçılar sırasında onları da görəcək. Bir həmin şagirdlər bizim müəllimlərimizi alqışlamamızı xahiş edirəm. Adlarını sonra deyərik. Yaxşı, yaxşı. Özümüz özümüzü alqışlamasaq, biz heç kimi alqışlamayacaq. Və indi isə yeni tanış olduğum, yəni cəmisi 2-3 gün bundan qabaq tanımışam Vəli müəllimi. Onu da qeyd edeyim ki, Vəli müəllim Sumqayıt təhsilini yetişdirməsidir və çox məmnuniyyətlə bu layihənin təqdimatına keçilməsini istəyirəm və səbirliklə gözləyirəm. Və güman edirəm ki, bu təqdimatda, bugünkü tədbirdə siz fəal iştirak edəcəksiniz və əli boş getməyəcəksiniz bu müsabiqədə. Sağ olun. Məntiq sizi A nöqtəsindən B nöqtəsinə aparar, xəyal gücü isə hər yerə. Uğurlu karyeralar məhz bu cür böyük xəyallar üzərində qurulur. Uğurlu karyeranın ilk addımları isə uğurlu insanlar ilə tanış olmaqla atılır. Elə bunu düşünərək, hər görüşdə sizlərin öz karyerasında uğur qazanmış insanlar ilə görüşünü təşkil edirik. Günün qonağı qismində dəvət olunan həmin insanlar sizlərə öz peşələri ilə yaxın bir mövzu haqqında ətraflı məlumat verib suallarınızı cavablandıracaqlar. İcazənizlə belə qonaqlarımızdan biri, hazırda Azeklab şirkətində aparıcı mütəxəssis olaraq çalışan kimyaçı Zəkiyə xanım Hüseynovanı sizləri kimya laboratoriyalarının təşkili ilə bağlı məlumatlandırması üçün səhnəyə dəvət edim. Əvvəlcə, hər birinizə təşəkkür edirəm. Mən özüm də bu məktəbin məzunu olmuşam. 2004-cü ildə buranı bitirmişəm və Sumqayıt Dövlət Universitetinin kimya fakültəsini bitirmişəm. Hal-hazırda isə Azekolab şirkətində mütəxəssis olaraq, kimyaçı olaraq fəaliyyət göstərirəm. Düzdür, orta məktəb səviyyəsində kimya dərsləri keçirilərkən onlarda kimya laboratoriyaları dərsləri ayrıca fən olaraq keçirilmir. Və bunun da bəzi səbəbləri vardır ki, sizin yaşınız çox azdır və laboratoriyada işləmək haqqı olaraq 18 yaşdan sonra başlayır və sadəcə sizə kimya laboratoriyaları haqqında qısaca məlumat verilir və onlarda istifadə oluna biləcək hər hansı bir avadanlıq və yaxud təcrübələr sizə digər laborantlar tərəfindən göstərilir.
Lakin bugün təqdim eləmək istədiyim kimya laboratoriyasının təşkili olacaqdır. Və əvvəlcə demək istərdim ki, kimya laboratoriyası dedikdə siz nəyi başa düşürsünüz? Kimya laboratoriyası dedikdə əsasən hər hansı bir kimyəvi təcrübələrin aparıldığı bir yer nəzərdə tutulur. Təbii ki, bu laboratoriya özü digər otaqlardan fərqli olan bir otaqdır və müxtəlif cihazlarla, avadanlıqlarla və kimyəvi reaktivlərlə təşkil olunmuşdur. Və bu otaqların təşkil olunmasında, məsəl üçün slayddan da görürsünüz ki, sol tərəfdə sadəcə sizə kimya məktəblərində kimya otağı göstərilmişdir və müxtəlif hər bir parta üzərində müxtəlif kimyəvi avadanlıqlar yerləşdirilmişdir. Lakin sizdən sağ tərəfdə göstərilən isə müasir standartlara cavab verən bir kimya laboratoriyası göstərilib. Və burada sərbəst şəkildə hər bir şəxs özü təcrübələri apara bilir. Və bugün sizə təqdim edəcəyim slaytdə əsasən bu mövzular haqqında danışacağıq. Kimya laboratoriyasında təchizat, kimya laboratoriyasında ən vacib olan təhlükəsizlik və digər bir slayt laboratoriyada analizlərin təşkili və maraqlı olan bölmə isə analizlərin aparılması bölməsidir. Lakin buna gəlincə isə biz əvvəlcə bəzi məlumatlardan xəbərimiz olmalıdır. Təchizatlar dedikdə əsasən iki qrupa bölmək olar, qısaca olaraq və bunlar əsasən texniki məqsədlərlə olan avadanlıq cihazlardır və digəri isə kimya maddələrin təchizatıdır. Başlayaq əsasən avadanlıq və ləvazimatlar. Hal-hazırda müasir laboratoriyalarda əsasən istifadə olunan və onların əsasını təşkil edən əsas sorucu şkaflardır və bunlar şəkildə göstərilib, sol və sağ tərəfdə, yuxarı hissədə göstərilmişdir. Hansı ki, müasir olaraq artıq hərəkət edə bilən sorucu şkaflardan istifadə olunur ki, siz istədiyiniz yerdə, sadəcə bir yerdə duraraq onlardan istifadə etmirsiniz, istədiyiniz tərəfə, istiqamətə yönəldirsiniz. Çünki reaktivlər özləri toksik ki, zəhərli olduqları üçün birbaşa onlara nəfəs almaq düzgün olmazdır. Keçirik müxtəlif təyinatlı laboratoriya cihazlarına və qeyd etmək istərdim ki, hal-hazırda elm və texnika inkişaf etdiyi üçün və buna görə də laboratoriyada istifadə olunan cihazlarda sizin kimya dərsində gördüyünüz cihazlardan və avadanlıqlardan çox fərqlənir. Və bunu mən ilk dəfə özüm laboratoriya işə girərkən özüm hiss etmişdim. Çünki mənim üçün orada çox şey maraqlı gəlmişdi və görmədiyim bir şeylər idi və hal-hazırda inkişafa doğru yenə də gedir. Digər tərəfdən bunlar da avadanlıqlardır. Bunlar, yəni pH metr və pH kağızdır. Hər ikisinin funksiyası belə götürdükdə eynidir. Lakin bu kağızla siz təqribi olaraq hər hansı bir mühitini göstərə bilərsiniz və rəng dəyişməsinə əsasən olur. Ancaq elektron cihazlar vardır ki, bu elektron cihazlar vasitəsilə siz suyun məhlulun pH-ını göstərə bilərsiniz. Və bunlar cihazlar özləri dəqiqliklə göstərir. Və sizə bəzi rənglərdə tapmaqda çətinlik törədərsə cihazdan istifadə eləmək mümkündür. Digər müasirləşmiş cihazlar, avadanlıqlardan biri də, yəni istifadə elədiyimiz dozometrlərdir. Hansı ki, siz reaktivdə istifadə edərkən hər hansı bir millidə məhlulu götürmək istəyirsiniz və bu da sizə çətinlik yaradır. Menzurkaya tökmək var, hər hansı bir gözlə görəcək səviyyə qədər gətirmək var. Ancaq bu gördüyünüz dozatorlar sizə avtomatik olaraq onu istədiyiniz miqdarı götürür və istədiyiniz yerə əlavə edə bilərsiniz. Və şəkildə sağ tərəfdə, sizdən sağ tərəfdə göstərilmişdir. Yəni, avtomatik olaraq miqdar yığılmış və nümunənin üzərinə əlavə edilir. Ancaq aşağı şəkildə isə artıq köhnə metrdən istifadə olunan başı yumru istifadə olunanı çəkilir və boşaldılır. Və digər avadanlıqlardan, müasir olan avadanlıqlardan bir də avtomatik petqalardır. Və bu petqalar da bizdə aşağıdakı şəkildəkilər daha avtomatik olaraq özü miqdarı qoyursunuz, miqdarı götürür. Ancaq yuxarıdakində isə onu özünüz tənzimləyirsiniz və iki knopka vasitəsilə, yəni yuxarı-aşağı knopkalarla onu özünüz tənzimləyə bilərsiniz. Və bu cihazlar isə laboratoriyamda ən böyük və bahalı aparatlardan biridir. Təyinatı çox böyükdür. Bunlar spektrofotometrlərdir və xromatograflardır, ISPMS-dir və bunlar müxtəlif təyinatlı analizlərin aparılmasında istifadə olunur. Ən çox istifadə elədiyim aparat burada spektrofotometrdir və maraqlı olan aparat da budur. Çünki burada əsasən rəng dəyişməsinə əsaslanır
və dalğa uzunluğuna əsasən təyin etmək mümkündür. Təcrübə nəticəsində siz o rəngləri özünüz də görsəz, yəni çox maraqlıdır və gələcəkdə hər hansı biriniz laboratoriyada çalışsanız, yəni bu avadanlıqlar işləyəsi olacaqsınız. Və indi gəlirik kimyəvi maddələrin təchizatına. Və biz bilirik ki, kimyəvi maddələr daha çox istifadə olunur laboratoriyada və biz bu maddələr haqqında əsasən bilməli olduqlarımız onların simvollarıdır və hər bir maddələr özləri simvolla təşkil olunub, işarələnmişdir və digər tərəfdən MSTS dediyimiz bu ingilis hərflərinin baş hərfləridir. Material deyil, safety deyil, sheet-dir. Bu maddələrin, hər bir maddənin üzərində olan pasportu belə deyəsək olar. Onlar haqqında ilkin məlumatlar vermiş olur və digər tərəfdən isə kimyəvi maddələrin saxlanması haqqında məlumat əldə edəcəyik. Əvvəlcə gələk təhlükə simvollarına. Bildiyiniz kimi istərinin hər bir reaktivin üzərində bu simvollar göstərilmişdir. Lakin simvollar 2015-ci ildən sonra artıq dəyişdirilmişdir. Yəni, sizdən sol tərəfdə gördüyünüz simvollar artıq köhnəlmiş simvollardır, lakin hələ də o simvollar istifadə olunur və kimyəvi maddələr üzərində onları görə bilərsiniz. Lakin sol tərəfdəki isə artıq ümumiləşmiş, yeniləşmiş formalardır. Onların bir növ, belə deyək, onları ümumiləşdirilmiş, yenilənmiş formada göstərir. Çünki əvvəllər əgər harmful və irritant olanları ayrı-ayrı işarələrlə göstərirlərsə, hal-hazırda onlar bir işarə altında göstərilir. Və bunlar kimyəvi maddələrin saxlanması. Biz bilirik ki, maddələr bir-biri ilə də təhlükəli olsa belə, onları bir yerdə saxlamaq belə bəzən mümkün olmur və onlar da yerləşdirilərkən onlara xüsusi şərait lazımdır ki, o şəraitdə uyğunlaşsınlar və saxlaya bilək. Və bunlar üçün belə şkaflardan istifadə olunur və o şkaflar özləri də sorucu sistem vasitəsində qoşulmuş olur və qoşularkən orada onların ayrılan buxarlar, iylər hamısı, yəni hava sistemi vasitəsilə çəkilir. Digər tərəfdən təhlükəsizlik təşkil eləmək və sizdən bircə sualım olacaqdır. Sizcə laboratoriyada ən böyük təhlükə siz nəyi hesab edirsiniz? Düzdür, laboratoriyada kimyəvi maddələr özü təhlükə sayılır və böyük təhlükədir. Lakin maddə özünə qədər təhlükə olsa da insan ondan da böyük təhlükədir. Və yəni məlumatı olmayan insan laboratoriyada böyük təhlükə hesab olunur. Və bunun üçün də laboratoriyada işləyən hər bir şəxs, hər bir məlumatlardan məlumatlı olmalıdır. Əvvəlcə təhlükəsizlik işarələri vardır ki, və bunlar bütün laboratoriya boyu, otaq boyu hamısı işarələr qeyd olunmuşdur. Və bunların işarələri, hər birinin işarəsi vardır ki, siz onlara diqqət edərək laboratoriyada hərəkət etməlisiniz. Çünki əks halda və özünüz böyük xəta ala bilərsiniz. Ən böyük təhlükələrdən biri laboratoriyada su içməkdir, yemək yeməkdir və bunlara qəti qadağandır. Yəni, əks halda yəni zəhərlənə bilərsiniz. Və digər tərəfdən və təhlükəsizliyə görə sizə nəsə baş verərsə, digər yönündə işarələrdən istifadə etməklə, məsələn, təhlükəsizlik, yəni çıxışları olur ki, laboratoriyada onları bilməlisiniz, yeri hardadır, ilk tibbi yardım yerləri hardadır, onları bilməlisiniz ki, bir hadisə baş verən zaman siz o yeri dərhal tapa biləsiniz. Digər işarələrdən biri yanğın söndürənlərin təşkilidir. Digər işarə, ən vacib olan işarələrdən biri də sizdə laboratoriyada istifadə elədiyiniz hər bir vasitələr, qablar, reaktivlər adsız olmamalıdır. Yəni, nəyi götürdünüzsə, nə istifadə elədiyinizsə, üstünə ədər halabını yazılmalıdır. Bu, sizin və sizinlə işləyən bərabər olan digər işçilərin də yəni, xeyrinədir. Məsələn, siz hər hansı bir boş qabrı üstünə heç nə yazmamışsınız, qoymuşsunuz, dolun üstündədir. Və digər yoldaşınız bundan məlumatsızdır. Gəlib onu götürərsə və bilmir ki, bu nədir. Düzdür, sizin məsuliyyət sizin boynunuzda qalacaq. Çünki yoldaşınıza siz tərəfdən zərər gəlmiş olacaqdır. Laboratoriyada ən çox istifadə olunan, yəni təhlükəsizlik baxımından nəinki laboratoriyada, ümumilikdə bütün məkanlarda, iş məkanlarında yanğın söndürənlərdən istifadə olunur. Bildiyiniz kimi kimyəvi maddələri adətən su ilə söndürmək mümkün deyildir. Yəni, bunlara su qəti qadağandır. Amma digər hallarda bildiyiniz kimi nəsə yanırsa, biz birinci olaraq onu su ilə söndürməyə çalışırıq. Amma laboratoriyada bu belə deyildir.
Ve size yanı söndürenler verilir ve bu yanı söndürenler düzü siz tarafından ikin olarak müdaxile için icazə verilir. Ve bunlardan renk işareleri vardır. Aşağıda görürsünüz, qara, kırmızı, sarı, göy bu işarelerle işarelenir ve bunlar her birinin özünün təyinatı vardır. Mesela siz elektrikdə alışma baş verirsə və yaxud hər hansı bir kimya madde yanarsa, məhlul yanarsa, bunu neyle söndürə bilirsiniz? Yani bunlar hakkında da məlumatınız olmalıdır laboratoriyada. Diğer taraftan en çok istifadə ettiğimiz yanı söndürənlerin her birinin təyinat struktur, yani istifadə qaydası verilir. Yani ne cür olarsa siz o istifadə ederek bu qaydaya uygun olarak söndürmədə daha yaxşı söndürə bilirsiniz. Ve en çok yanı söndürmə ideal olur ki, ve bunlar çok büyük kömək edir. Yəni özləri yanar maddə yanmırlar və sizə yanğın prosesi zamanı üzərinizi örtərək yanğın olan yeri tərk edə bilərsiniz və yaxud hər hansı bir yanar maddə üzərini örtə bilərsiniz. Çünki biz bilirik ki, maddələrin yanmasına ən çox oksigen özü də kömək edir. Yəni siz oksigeni azaltmaqla, kontakta azaltmaqla onu da yanğının qarşısını ala bilərsiniz. Laboratoriyada daha çox olan vasitelerden biri de təcili duş ve göz yuma vasiteleridir. Yani bunlar adi halda çox yerde olmur. Sadece bir, siz eğer eyneklerden istifadə etmezsiniz laboratoriyada, gözünüzde tehlike ani bir şeyden neyse düşerse, bu cür göz yuma vasiteleri vardır ki, onlar daim aktiv olur. Yani siz basmakla siz onları aktivleştirirsiniz ve gözünüzü dərhal uyabilirsiniz. Yani başka yere kaçmağa, neyse su tapmağa, olabilir su gelmir ama bunların her birinin daimi suyu olur ve siz istifadə ederek özünüzü tehlikesizliğinden təmin etmiş olarsınız. Digər və özünüzün təhlükəsizsiniz. Və bilirsiniz ki, siz, orta məktəbdə düzdür, xalatlardan istifadə olunur. Ancaq universitet vaxtı sizdə kimya dərsləri olacaq deyir ki, onlarda laboratoriyada ən azından xalatla gəlməyiniz xahiş olunur. Və minimum, belə deyək, ən azından sizin üzərinizdə olmalıdır xalat, eynək və əlcək. Əqqabı isə ən çox icazə verilir, bağlı olsun. Yəni, açıq olması yani icazə verilmir və bunlar eynəklər də müxtəlif xarakterlidir, yəni təyinatlıdır. Məsələn, adi eynəkdən tutmuş, üzəri şişə ilə örtülmüş və siz bütövlükdə yüzünüzü qoruya biləcək eynəklər örtücülərdən də istifadə olunur. Və əlcəklər də müxtəlifdir. Məsələn, ən çox istifadə olunur rezin əlcəklərdən, ancaq bu rezin əlcəklər daim olaraq sizi qorumur. Çünki laboratoriyada qızdırma prosesi zamanı şişələr çox daha çox qızır və siz onları əldə edərkən daha isti əlcəklərdən istifadə etməyəli olacaqsınız. Yekun olaraq və siz hal-hazırda təchiz elədiniz laboratoriyanı, artıq təhlükəsizliyinizi də təmin etmişsiniz və başlaya bilərik artıq analizlərin yerinə yetirilməsinə. Düzdür, layihə çərçivəsində təcrübələr göstəriləcək və onlar da bir növ sizə o hissədə də lazım olacaqdır. Və laboratoriyalarda ən çox laboratoriyalar bildiyimiz kimi müxtəlif təyinatlıdır. Yəni, tədqiqat xarakterli ola bilər, kommersiya şəkilli ola bilər. Tədqiqat xarakterli olarkən analizləri siz özünüz artıq təyin edirsiniz ki, nəyi azaldasınız, nəyi edəsiniz və gedişat prosesindən bu analizləri yerinə yetirirsiniz. Ancaq bəzi laboratoriyalarda isə artıq əvvəlcədən müəyyən olunan analizlər vardır ki, artıq onların metodları müəyyən edilib və hansı cihazlar istifadə olunacaq, hansı reaktivlər istifadə olunacaq miqdarına qədər təyin olunmuşdur. O metodlarda artıq standart və dünya tərəfindən qəbul edilmiş metodlardır və sərbəst olan metodlardan göstərilən plan üzrə istifadə edə bilərsiniz. Və sonda olaraq, yəni təcrübə apardınız, qurtardınız və sizdə yekun olaraq tullantılar yaranacaqdır. Tullantıları heç bir halda kimyəvi maddələr olduğuna görə adi şəkildə tullaya bilmərik. Və bunları da biz toplayırıq. Toplayan zaman da bəzi qaydalara riayət etməlisiniz. Yəni, istifadə etdiyiniz qablar həmin tullantının təyinatına uyğun olmalıdır. Yəni, əgər plastik və şişə qabdan istifadə edirsiniz, içinə tökəcəyiniz də müəyyən etməlisiniz ki, bu hansı maddələrdir. Məsələn, qabın üzərində əgər hər hansı bir etiket varsa, onun üzü qaralanmalıdır ki, digər məlumatları siz ora yaza bilərsiniz. Şəkildə də göstərilmişdir və üzərində hər bir məlumat yerləşdirilmişdir.
Və bunlar isə utilizə olunarkən adi şəkildə aparıb zibilxanaya tullamırıq. Xüsusi şirkətlər vardır ki, bu şirkətlər o işlə məşğul olur. Yığılmış tullantıların hamısını onlar özləri qaydalara uyğun olaraq və ətraf mühitə ziyan vurmadan və bu tullantıları utilizə edə bilirlər. Vasitə göstərmək istərdim. Bu, ingilisində spill kit adlanır, yəni dağıntıların toplanması üçün bir avadanlıqdır, vasitədir. Yəni, bilirik ki, adi halda evdə su dağılarsa, onu biz adi dəsmalla silib yığa bilirik. Ancaq kimya laboratoriyasında hər hansı bir maddə dağılarsa, məsələn, turşu dağılarsa, qələbi dağılarsa, turşu dağılarsa, hər hansı bir məhlulunuz dağılarsa, onu adi şəkildə siz yığıb toplaya bilməyəcəksiniz. Yəni, dəsmalı turşular yandıra bilər, kağız əridə bilər və maddələr fərqli olduğu üçün bu cür vasitədən istifadə olunur. Həmin ərazi şəkildə gördüyünüz kimi də dairəyə alınır. Üzərinə onların vasitələri vardır ki, ondan tökülür, yəni neytrallaşdırılır. Neytrallaşdırıldıqdan sonra isə xüsusi olaraq yığılır və yenə dediyimiz kimi utilizə olunması üçün şirkətlərə təhvil verilir. Və sizə son olaraq müraciətim, mənə aid, göstərdiyim slayda aid və yaxud sizə maraqlı gələn kimya sahəsi ilə bağlı, laboratoriya ilə bağlı hər hansı bir sualınız varsa, buyruq verə bilərsiniz və mən cavablandıracağım. Layihənin ilkin variantında hər görüş üçün bir qonağın iştirakı nəzərdə tutulmuşdu. Qonaq olmaq istəyənlərdən gələn çoxsaylı müraciətləri nəzərə alaraq, indi hər görüşümüzdə iki qonağın çıxışı nəzərdə tutulub. Sizləri çox gözlətmədən ikinci qonağımız, hazırda Azersun Holding-də Araşdırma və Təkmilləşdirmə Direktorluğunun baş mütəxəssisi, hörmətli Tural bəy Babayevi sizlərə qida kimi istifadə etdiyimiz yağların alınması və emalı ilə bağlı məlumat verməsi üçün səhnəyə dəvət edirik. Dəyərli şagirdlər, dəyərli müəllimlər və qonaqlar, hamınızı xoş gördük. Bugün çox gözəl bir layihənin burada təşkilində əmələ keçən hər kəsə təşəkkür edirəm, xüsusilə də Vəli müəllimə. Çünki layihənin adına öz baxdığı zaman kimyafobiya, yəni kimyanı sevdirmək, kimyanın şagirdlərə marağını, kimyanın həyatda tətbiqini başa salmaq və bunu çünki siz hal-hazırda məktəbdə oxuduğunuz zaman sadəcə teoriyalar, yəni hər hansı bir kitabda yazılan bir teoriyalar oxuyursunuz, amma bunun istənilən bir dərsdə keçdiyiniz bir reaksiyanın, istənilən bir maddənin bunun həyatda tətbiqi var və bir prosesi var. Yəni, onlar heç nədən həmin fənlər sizə dərs deyilmir. Hamısının gələcək həyatda sizə bir əhəmiyyəti vardır və bunu görəcəksiniz. Yəni, siz sonra institutə girdikdən sonra hər hansı bir iş yerinə, hər hansı bir müəssisəyə qəbul olduqdan sonra, işlədikdən sonra və görəcəksiniz ki, keçdiyiniz o bütün reaksiyalar, keçdiyiniz o bütün maddələr hamısının əsas mənası varmış. İndi gəlin diqqətlə qulaq asaq. Azerson Holding-də işləyirəm, araşdırma və təkmilləşdirmə direktorluğunda və həmin direktorluğun yağ məhsulları üzrə baş mütəxəssisiyəm. İlk öncə Azerson Holding haqqında biraz məlumat vermək istəyirəm. Şirkətimiz qida sənayesində sırf ixtisaslaşmış bir şirkətdir. Demək olar ki, bütün qida məhsullarının istihsalı ilə məşğuldur. Mövzumuzun şüarına baxaq, kimya sərhəd tanımaz. Həqiqətən, niyə seçdik? Çünki hal-hazırda həyata baxdığınız zaman kimya hər yerdə vardır. Yəni, sizdən biriniz durub deyə bilərmi? Hər hansı bir yer göstərin, həyatın bir nöqtəsi deyin ki, orada kimya yoxdur. Hər yerdə vardır, doğru mu? Yəni, istisalda, neft istisalı olsun, qeyri qida, qida istisalı olsun, yüngül sənaye olsun, məsəl üçün qeydiniz paltarlar, hətta nəfəs aldığımız zaman bədənimizə gedən bütün proseslər nədir? Kimyəvi proseslərdir. Ona görə kimya elə bir şeydir ki, elmdir ki, bunu yaxşı bilməyən bir mütəxəssis heç bir zaman öz peşəsində uğurlu ola bilməz. Çünki istənilən bir peşənin xırdalığını görə bilərsən ki, yəni atom və molekul səviyyəsində bildikdən sonra o peşəyə sahib olacaqsın, daha çox biləcəksin və yeni kəşflər edə biləcəksin. Ona görə demək istədim odur ki, kimya sərhəd tanımaz, istənilən bir yerdə kimya vardır. Yağ mütəxəssisim olduğum üçün təbii ki, bugün sizə yağlar haqqında danışacaq. Yəni,
Evde analarınızın sizin yemeği pişirdiği zaman istifade ettiği yağlar. Ve bu yağlar necedir, necə alınır, niye fərqlənir, niye duru yağlardır, niye qatı yağlar? Yani yağın sizin hayatınızda əhəmiyyəti nedir? Bilirsiniz ki, qida insanın, istənilən bir insanın yaşaması için qidaya ehtiyacı vardır. Ve bu qidanın insanlar karbohidratlar, zülallar ve yağlar şeklinde, vitaminler ve diğer şey, faydalı maddeler şeklinde yediğimiz qidalarla bədənimize daxil olur. Ve ne olur? Bədənimiz de onu başlayır həzm etmeye, metabolizmi yaratmaya ve istənilən bir bədənin hissəsinə ötürməyə lazım olan orqana çatdırılmasına. Ona göre yediğimiz qidalara dikkat etmemiz lazım. Yediğimiz qidalara faydalılığına, onun təmizliyinə, insana faydalı olmasına çok dikkat olunması bir meseledir. Hal-hazırda araştırma departamentinde, yani bizim işlediğimiz iş hakkında size kısa bir məlumat vermek istedim. Nedir araştırma departamenti? Kimya laboratoriyasının hem laboratoriya vardır, hem de araştırma işlerinin aparılacak qurğular vardır. Burada istenilen bir yağ məhsullarının, istənilən bir yağ məhsullarının analizleri, qəbul o zamanı, istal edilən zamanı, keyfiyyət parametrlərinin yoxlanılması, yeni insanın üçün faydalı olabilecek proseslərin, təkmilləşmə işlerinin aparılması, insana daha faydalı, daha faydalı, daha sağlam və xeyri olabilecek yağ məhsullarının araşdırılması, çıxardılması. Demek ki, yoldaşlar, bilirsiniz ki, istənilən bir qidanın, istənilən bir məhsulun, istənilən bir maddənin kimyəvi tərkibi vardır. Yağın tərkibi nədir? Baxdığımız zaman slayda yağın əsas tərkibi trigliseridlərdir. Aranızda yuxarı sinif şagirdləri var, aşağı sinif şagirdləri vardır. Yuxarı sinif şagirdləri artıq bilirlər ki, trigliseridlər nədir? Trigliseridlər 3 atomlu spirt olan, 3 atomlu spirt olan 3 atomlu spirt ile yağ toşularının mürekkep efiridir. İkinci önemli bir madde yağda vitaminlerdir. Bildiğiniz gibi vitaminler insan hayatında çok önemli olan qida maddeleridir. Bəzən görürsünüz, analarınız size çok tövsiyə edir ki, mesela için meyve, tərəvəz yiyin. Niye göre? Çünkü vitaminlerle bol olan qidalar, məhz meyveler, tərəvəzlər və yağlardır. Yağda əsasən hansı vitamin vardır? Yağda əsasən Y vitamini vardır, əsasən A vitamini vardır, kərə yağında K vitamini vardır, sonra D vitamini vardır. Yəni, yağda hər olan vitaminlər. Biz vitaminlər də özləri iki qrupa bölünür. Yağda hər olan vitaminlər, suda hər olan vitaminlər. Ona görə yağ bizim üçün o qədər əhəmiyyətli bir şeydir ki, bütün yağda hər olan vitaminleri biz yağların köməyi ilə bədənimizdə istifadə edir orqanizmimiz, metabolizmimizdə. Yəni, əgər yağ olmasaydı, biz bu vitaminlərinin bədən tərəfindən mənimsənilməsi mümkün olmayacaqdır. Peki, sonra növbəti antioksidantlar. Yağların tərkibində, təkcə yağlar deyil, yediğimiz qida, tərəvəz, meyvə tərəvəzin içərisində də antioksidant maddələr vardır. Antioksidant maddələr nə inir? Antioksidant maddələr bizim immun sistemimizi gücləndirir. Yəni sizin hal-hazırda soyuqdur, düz mü? Qış ayıdır. Yediğimiz qidalar nə qədər antioksidant maddələrlə zəngindirsə, biz daha sağlam oluruq. Ətrafdan gələn təsirlərə bədənimiz daha dayanıqlı olur. Nəyə görə? Çünki antioksidant maddələr bizim immun sistemimizi nə edir? Gücləndirir. Antioksidant maddələr dediyimiz kimi meyvələrdə, tərəvəzlərdə, yağlarda və bir çox xeyirli qidalarda vardır. İkinci birləşmə karotenoidlərdir. Növbəti birləşmə karotenoidlərdir. Karotenoidlər rəng verici birləşmələrdir. Yəni siz istənilən bir, məsəl üçün, tərəvəz götürün və yaxud yağ götürün, məsəl üçün, sarı rəngləri, doğru mu? Bu sarıyı verən ona həmin karotenoid birləşmələrdir. Yəni, belə bir şey deyim, əvvəl dedim, yəni, heç bir şey, kimyada elə bir şey var ki, kimya elə biləlimdir ki, məsəl üçün, desin ki, bunun rəngi sarıdır, həmən nə gəlir, niyə sualı gəlir, niyə sarıdır, niyə ağdır?
Hamının arkasında nə vardır? Kimya vardır. Məsəl üçün, yağlarda sarı rəng verən birləşmələr hansı birləşmələrdir? Karotinoidlərdir. Bax, bundan əvvəl, məsələn, meyvə tərəvəz. Məsəl üçün, pomidor, məsəl üçün. Pomidor nədir? Qırmızı rəngdədir, doğru mu? Pomidora qırmızılıq verən nədir? O da karotinoidlərdir, amma o likopen, məsəl üçün. O da karotinoidlər qrupuna daxil olan birləşmədir. Nar olsun, digər meyvə tərəvəz olsun. Bunlar hamısı bu birləşmələr rəng verir. Bu birləşmələr karotinoidlər. İnsan orqanizmi üçün çox faydalı birləşmələrdir. Mikro elementlər vardır. İstəyən kimi birisi bədənimizdə kiçik elementlərə, dəmirə, sinkə, bədənimizin metabolizma prosesində selenə, maqnezium və bir çox kiçik mikro elementlərə metabolizma prosesində ehtiyac vardır. Və bu mikro elementləri biz qidamıza, qidalarla nə edirik? Qəbul edirik. Bu, qısaca yağın tərkibidir. Siz yuxarıda triglisirit molekulunun quruluşunu görürsünüz. İndi növbəti slaytdə onu daha açıq şəkildə görəcəksiniz. Triglisirit molekulu yağın əsas tərkib hissəsi olduğu üçün bunun bir ayrıca bir sxemasını göstərmişik. Nədir triglisirit? Dedik ki, 3 atomlu spirit, gliserol, yəni göy tərəfdə və gliserolla mürəkkəb efir əmələ gətirən yağ turşuları. Görürsünüz ki, hər bir gliserin molekulu 3 yağ turşusu ilə mürəkkəb efir əmələ gətirib. Bəlkə burada yağ turşuları, görürsünüz, duymuş yağ turşuları var, mono duymamış yağ turşuları var, bir də poli duymamış yağ turşuları vardır. Bu yağ turşuları, məsələn, sizə bayaq dedim ya, dedim ki, məsəl üçün, əgər yağ sarı rəngdədirsə, demək ki, buna sarılıq verən bir birləşmə vardır. Bayaq başqa bir şey. Burada da yəni, gündəlik həyatında istifadə etdiyiniz yağlar. Bəziləri görürsünüz, duru aldadır. Məsəl üçün, bəziləri isə bərk aldadır. Buna bu fərqliliyi verən, yəni duru və bərk alda forma fərqliliyi verən yağ turşularıdır. İndi növbəti slaytda siz bunu çox gözəl şəkildə görəcəksiniz. Yəni, kimya, yəni dediyim kimi, səbəbsiz heç bir şey yoxdur. Ona istənilən bir maddə xassəsini verən içərisindəki olan molekullardır, maddələrdir. Yağ turşuları. Yağ turşuları dediyimiz kimi duymuş yağ turşuları var, doymamış, mono doymamış. Bunların hamısının özünə görə ərimə nöqtələri vardır. Yəni, bədən temperaturumuzda metabolizma temperaturları vardır və hər birinin də özünə görə xassəsi vardır. Bədənimizin, bədən orqanizmimizin metabolizma prosesində həm doymuş yağ turşularına, həm doymamış yağ turşularına ehtiyacı vardır. Ona görə yediyimiz istənilən bir qida yağ məhsullarında bu rasiona diqqət etmək lazımdır. İndi biz burada bir çox yağ turşusunun adı vermişik. Növbəti saatdə həmin yağ turşularının, yəni qidalanma ilə bağlı sizə məlumat verəcəyik də, burada bəzi yağ turşularının adlarına baxaq. Məsəl üçün, laurik yağ turşusu var. İçərisində 12 karbon atomu vardır. Stearik yağ turşusudur. İçərisində 18 karbon atomu var. Sonradan elaidik yağ turşusu vardır. Bir də oleik vardır. Oleik vardır, sis və transformaları da doymamış linoleik və linoleik yağ turşuları. Yağlar bir çox qruplara bölünür. Hal-hazırda iki qrup var, məsəl üçün, bu tipinə görə, alınma yerinə görə nədir? Bitki mənşəli, heyvan mənşəli yağlar. Bitki mənşəli yağlar adından məlum olan kimi nədən alınır? Bitkilərdən alınır. Nə məsəl üçün aşağıda gördüyümüz kimi günə baxan qarğıdalı vardır. Təbii ki, bitki mənşəli yağlar çoxdur. Məsəl üçün, bunlar zeytun yağı vardır, zeytun yağı vardır, pambur yağı vardır, kanola yağı vardır və bir çox yağları vardır. İstənilən bir bitkin tərkibindən bitki yağ alma olur. Çünki müəyyən bir faiz vardır. İndi çox olanlarından biz nə edirik? Sənayədə yağ alınır və sizlər də onu istifadə edirsiniz. Heyvan mənşəli yağlardan isə nədir? Kərə yağıdır. Və bir də görürsünüz ki, böyrdə deyəcəyiz ət vermişsə, biz yediyimiz istənilən bir heyvan mənşəli ət məhsulları olsun, toyuq məhsulları, onlardan bədənlərində də yağlar vardır, başlıyorsunuz mu? Oradan da biz nə edirik? Yağ qəbul edirik. Normalda görsən bir, amma bəzən o yağlı ətlərdə, qıralarında piylərin görürsünüz. Yəni, bu da piylər də heyvan mənşəli yağlar qrupuna alınır. Bitki mənşəli yağları gördünüz mü? Məsələn, burada bir çoxlarını göstərmişik. Pambıqdır, palmadır, kokos yağıdır, kakao yağıdır, qarğıdalı yağıdır, zeytun yağıdır. Dünyadan çox istifadə olunan bitki yağlarıdır.
Yağlar bir de formasına göre dedim ya, duru yağlar ve berk yağlar grubuna ayrılır. Mesela şimdi duru yağlar grubuna dedik ki içerisinde doymamış yağ turşusu, doymamış yağ turşuları çok olan yağlar otak temperaturunda duru olur. Terkibinde doymuş yağ turşuları çok olan yağlar ise otak temperaturunda berk halde olur. Demek ki burada ne mana verir? Doymamış yağ turşularının erime noktaları daha aşağıdır. Doymuş yağ turşularının erime noktası onlardan biraz yukarıdır. Yani bedenimizin metabolizma prosesinde duru yağlar çok süratle metabolizmaya uğrayır. Biraz sert yağlar, yani tadı belki olan yağlar, mesela çünkü kere yağları, spread yağlar, bunlar yavaş yavaş metabolize olmuyor. Ama her iki yağın bedenimize ihtiyacı vardır. Çünkü bu bayağı dediğim kimi bedende giden birçok reaksiyonlar doymuş yağ turşularıyla gidir, birçoğu doymamışlar. Ona göre gıda rasyonumuzu öyle ayarlamalıyız ki hem bunlardan kabul etmek lazım hem de. Ya dünyada yapılan birçok araştırmalar etsen tekçe duru yağ yiyen insanlar sağlam hayat yaşamırlar. Tekçe sert yağ, yani kere yağı yiyen insanlar da sağlam hayatı müşahede olunmayıp yapılan birçok araştırmalar var. Ve yapılan araştırmalar gösterirler ki bunlardan 50-50 istifade ettiğin zaman çok güzel bir sağlam bir hayat tarzı olur. Ona göre çalışın ki hayatta hem duru yağlardan istifade edin hem de berk yağlardan. Bunların her ikisinin insan organımıza faydası vardır. İstifade etmemiz lazım. Mesela burada duru yağlar nedir? Qarğıdalıdır, günəbaxandır, zeytun yağıdır. Burada birçok bizim öz şirketimizin ishal ettiği məhsullar vardır. Mesela final qarğıdalı yağlardır, zeytun bağları yağlardır. Duru yağlardan kısaca bir məlumat vereyim. Mesela için günəbaxandan başlayalım. İstənilən bir günəbaxanın toxumunun 55-60% arasında yağ vardır. Yani bu yağ necə alınır? Pres, sıxılma yoluyla, ekstraksiyon yoluyla yağ çıxır. Sonra yağ emal mərhələsinə gedir. Yani biz sizə günəbaxan yağı alan bulub, iyiləmişsiniz mi aldığınız günəbaxan yağını? Görsəniz ki, iyi gəlmir, doğru mu? Yani neytraldır. Ama semiçka halvası yiyen var mı bu aranızda? Ama oradan semiçkanın iyi gelir, doğru mu? Yaşı diyeceğiz ki, yaşı bu günəbaxan yağı günəbaxandan alınırsa, niye bundan günəbaxan iyi niye gelmiyor, doğru mu? Hiç sual verdiniz mi özünüzde? Okey, ben bir şey diyeyim. Bu emal prosesinde, dediğimiz emal prosesinde, bu günəbaxanda olan iyi verici maddeler götürülür yağdan. Niye götürülür? Çünkü insanlar istemirler, lap evveller, bu iyiler saxlanırdı, insanlar istifadə edir. Ama hal-hazırda istilakçılar istemirler. Ne göre istemirler? Deyirlər ki, siz hələs bir yemeği pişirdiyiniz zaman, siz kartof kızartması edersen günəbaxan yağıyla, semiçkanı yiyemez. Semiçka halvasını iyi gəlir. Heç yersiz mi? Yemezsiz, doğru mu? Ona göre günəbaxan yağı emal prosesinde həmin iyi götürülür. Tamamıyla neytral hala getirilir. Ve ona göre həmin iyi onda olmur. Çünkü neye göre? İstilakçılar belə istəyirlər. Keçək, ama bəzi günəbaxan yağlarda rast gələ bilərsiniz ki, biraz günəbaxan iyi gəlir. Onu da çox az istifadə edən adamlar olur. Çox azdır bunun sayı. Çox deyil. Növbəti slaydda keçdiyim zaman bərk yağlar qrupuna dedik. Bərk yağlar qrupunda nələr vardır? Ərimiş yağlar vardır. Tənəkələrdə o yağlar G yağ qrupunadır. Sonra spread yağlar vardır. Deyəsiniz bu nə yağdır? Spread yağlar kərə yağı ilə bitki yağının qarışığıdır. Yəni bu yeni çıxan bir yağ yağlar qrupundan daxildir ki, nəyə görə bayağı dedim? Bayağı dedim ya, insanlar həm bitki mənşəli yağlara ehtiyacı vardır, həm də nə? Heyvan mənşəli yağlara ehtiyacı var, doğru mu? Çünki heyvan mənşəli yağların çoxu nədir? Bərk haldadır, bitki mənşəli duru haldadır. Ona görə insan orqanizminin nəyə ehtiyacı vardır? Həm bitki mənşəli, həm də heyvan mənşəli. Ona görə spread yağlar kərə yağı ilə bitki yağının qarışıdır. Bunlara yeni bir dünyada ən çox istifadə olunan yağlar qrupundan biridir. Növbəti yağ kərə yağıdır. Bilirsiniz, süddən alınan bir yağdır. Növbəti bir saytda onun haqqında məlumat verərəm. Sonuncu isə margarin yağıdır. Margarin yağı da bitkisel bir yağdır. Bitki yağlarından alınan bir yağdır margarin yağı.
Əvvəllər Sovet dövründə, yəni bir neçə il əvvəl margarin yağları çox pis hala, yəni bəyənilmirdi. Yəni bəlkə də eşitmisiniz evdə deyiləndə margarin dediyi zaman çox yəni sağlıqsız, sağlama ziyan olan bir yağlar qrupu nəzərdə tutulur. Əslində hal-hazırda artıq bu bu fikir artıq doğru deyildir. Niyə doğru deyildir? Çünki burada bir izah verəcəm. Margarin bitki mənşəli yağdır, doğru mu? Əvvəllər nə edirdilər? Kimyasal üsulla margarin yağları alırdılar, kimyəvi üsulla alırdılar. Amma hal-hazırda margarin yağları təbii üsullarla alınır. Heç bir proses görmədən, bitki yağlarının təbii prosesi alındığı üçün hal-hazırda Avropada, Amerikada və bir çox ölkələrdə artıq margarin yağda sağlam yağlar qrupuna daxil olmuşdur. Artıq bizim ölkədə də, məsələn bizim öz şirkətimiz də artıq sağlıqlı margarin yağlarını da istehsal edir. Məsəl üçün, kərə yağının istehsalı bir sxeması verilib. Burada kərə yağı, fikir versinizsə, nədən alınır? Süddən alınır. Əvvəlcə süddən krema alınır. 40%-də krema, sonradan həmin krema proses nəticəsində müxtəlif mexaniki əzmələrlərlə buna xüsusi şeylər, pompalarla konsentrasiyası qaldırılarak 40%-i gəlir, nəyə çevrilir? 82%-i yağa çevrilir. Məsəl üçün deyə bilərsiniz, kərə yağı buradan süddən alır, amma evinizdə nəyrə çaxalayan analarınız var, doğru mu? Özü süddən alan var mı burada? Burada yoxdur, kənd yerlərindən var. Çünki burada şəhər olduğu üçün, elə mi? Demək ki, amma biraz fərq üsulları vardır, yəni istehsalatla, amma əslində hər iki kərə yağı süddən alınır. İstənilən bir məsəl üçün kərə yağı dediyimiz zaman, süddən aldığı zaman südün yağlılığı nə qədərdir? 3.3 ilə 4% arası. Kərə yağının yağlılığı isə nə qədərdir? 82%. Aşağıda da bir emosiya, yəni kimyada çox rast gəliniz bir fiziksel bir emosiyadan danışılır. Əvvəlcə oil, yağın suda emosiyası, kərə yağını demiş zaman suyun üzü yağdakı emosiyasına dönür. Yağ enerji mənbəyidir. Yağın yəni funksiyaları nədir? Niyə görə biz yağ yeməliyik? Həqiqətən zülal və karbohidratlar yağlar içərisində, bu üç qida elementləri içərisində bizə ən çox lazım olan yağlardır. Yağın enerji mənbəyi, ən çox enerji verən qida maddəsidir. Yəni karbohidrat və zülallar müqayisəsində 2 dəfə çox enerji verir yağ. Ona görə qışda bəzən analarınız tövsiyə edir ki, yağlı yemək daha çox yemək lazım. Çünki nəyə görə? Daha çox enerji ayrılır. Yediyiniz zaman metabolizma prosesində bədəndən daha çox enerji ayrılır. Yağlar dediyimiz kimi bəzən vitaminlərlə zəngin olan birləşmələrdir. Bədən temperaturunun sabit saxlanmasında böyük rol oynayır. Niyə görə? Çünki dedi ki, çox enerji ayrılır. Bədəndə temperatur aşağı düşən kimi bədəndəki yağ ehtiyatlarımız başlamaya bədən temperaturunu stabilləşdirir. Bundan əlavə bütün dəri bizim hücrə divarlarımız yağ membranları ilə örtülmüşdür ki, bu da istilik təmasını, yəni çöldəki hava təmasını bədənə təsir etməməsi üçün, yəni bədən temperatur sabit saxlanması üçün bir önəmli bir nədir? Qatdır. İstənilən bir qida məhsulu xarab ola bilir, doğru mu? İstənilən bir qida məhsulu xarab ola bilir. Nə olur? Bu xarab olmanın səbəbi nədir? Yağda nələr təsir edir yağın xarab olmasına? Temperatur, işıq, bir də rütubət. Temperatur nə inir? İstənilən bilirsiniz, kimyada bilirsiniz. İstənilən bir reaksiyanın sürəti temperaturun artması ilə nə olur? Artır, doğru mu? Temperatur sürəti artırır üçün nə olur? İstənilən bir yağ məhsulu təməssüsdə olduğu nə var? Oksigen var, hava var, doğru mu? Havanın neçə faizi oksigendir? Neçə faizi oksigendir havanın? Neçə? Bayan. 21 faiz yaxın oksigendir və bu oksigen nə inir? Yağı xarab etməyə başlayır, doğru mu? Və temperatur nə qədər yuxarısa, yağ tez xarab. Ona görə nə inir analarınız? İstənilən bir yağı soyuducuda saxlayır, doğru mu? Fərq etməz. Duru yağlarda soyuducuda saxlamaq lazım. Təkcə qatı yağlar deyil. Sonra ikinci nədir? İşıqdır.
Işık, doğru mu? Işık da istenilen bir reaksiyonun, oksidleşme reaksiyonunun başlanmasına sebep olan bir faktör. Ona göre çalışıp gıda mersullarını karanlık, yani zaten soyuducu karanlık kapını bağladığınız zaman ışık düşmüyor. Ona göre ne inir? Kuruyor. Hem de ışıktan kuruyor. Hem temperatur hem de ışıktan. İkinci nedir? Rütbettir. Rütbet de istenilen bir gıda mersulü harap eden bir parametre. Neye göre? Nem, su. Su ne zaman ne olur? Yağ mersulü hidrolize uğrayır. Ne olur? Gliserit molekülleri. Yağ coşulana başlı yağdan iyi gelmeye. Mesela şimdi bakalım. Ne deyir? Hidroliz olur ve oksidleşme olur. Bu ne olur? Sabun dadı, balık dadı bile yağda belki görmüş harap olduğu zaman ele dadlar gelir. Niye göre? Növbəti slaytda o həmin iyi verən maddələr də kimyada belə bir şey var. Kimya reaksiyanın müəyyən etmiş nədir? Rəngin dəyişilməsidir, iyin əmələ gəlməsidir. Doğru mu? Kimyada reaksiyanın düzdürmü? Vəlməlim. İndi baxın. Demək ki, yağdan iyi gəlirsə, xarab olursa, demək ki, burada nə gedib? Kimyəvi reaksiya gedib. Doğru deyil mi? Demək ki, kimyəvi reaksiyalar hansı reaksiyalardır? Trigliseridin oksigenlə reaksiyasından alınan aldehidlər və ketonlardır. Aldehid və keton birləşmələr uçucu birləşmələrdir. Uçucuları da var, uçucu olmayanlar da var. Bunların uçucu verilən birləşmələri neyə verir? İyi verir. Siz də baxırsan, xarab olur. Bu nədir? Bəzən də sizi xəbərdar edir. Deyir ki, bu qida məhsulu artıq xarab olur. Bunu yemə. Başlıyorsunuz mu? Yəni, hər şeyin bir səbəbi vardır. Yağ turşularının oksidləşmə sürətləri var. İstənilən bir yağın xarab olma şeyi var. Məsəl üçün, dedik, nə dedik? Duru yağlar var, nədir? Doymamış yağ turşuları. Doymamış yağ turşuları tez xarab olur. Doymuş yağ turşuları isə yavaş-yavaş oksidləşir. Niyə görə? Çünki doymamış yağ turşularında iki qat rapitə vardır. Yəni, sərbəst elektron cütü vardır. Hazırdır reaksiyaya girməyə. Gözləyir, oksigeni gözləyir. Suyu gözləyir. Görən kimi reaksiyaya girir. Çox sevir birbirini. Ona görə, baxın, duymuş yağ turşularının oksidləşmə sürətlərinə baxın, tısfağa sürəti ilə gedir. Amma poli duymamış yağ turşularının baxın, Ferrari sürəti ilə gedir. Doğru mu? Demək ki, istənilən təkində olan yağ turşuları onun xarab olmasına təsir edir. Yağın istifadə yerləri, bu sizə tanış bir şeydir. Yağ istənilən bir yerdə istifadə olunur, doğru mu? İstənilən bir qızartma prosesində, istənilən bir sənayidə, istisalda. Məsəl üçün, orada nələr göstərilib? Çipsi var, kartof var, nə var, şokolad var, dondurma var və biskvit var. İstənilən bu prosesdə yağ çox önəmli bir rol oynayır. Məsəl üçün, şokolad aldığınız zaman, yediğiniz zaman ağızda həmən nə olması lazım? Əriməsi lazım. Əgər şokolad yediğiniz zaman ağızda tez ərimirsə, yapışırsa, demək ki, həmin şokoladın içində olan yağ yaxşı bir yağ deyildir. Yoxsa aldığınız şokolad alırsınız, ağarıbsa, demək ki, nə olub? İçərisindəki yağ xarab olub? Yox, xarab siz necə? Şokoladı yuxarı temperatura qoyacaqsın, əyrəcək. Nə olacaq? Yağ çıxacaq üzünə. Üzünə çıxdıqdan sonra təzədən soyuducuya qoyacaqsın, həmin yağ, üzə çıxmış yağ kristallaşır. Olur, ağarır. Səbəb budur. Yəni, nə olub? Məhsulun saxlanmasına doğru şəriklə əməl olunmayıb. Dondurmalardır, eyni bir şeydir. Tez əriməsi lazım, aromanı tez insanı hiss etdirməsi lazım. Yəni, demək istədiyim budur ki, istənilən bir qida məhsulunun içərisində yağlar çox önəmli rol daşıyır. Xüsusilə bir nüansı, çünki sağlıqla əlaqəli bir şeydir. İlaçlar, qulaq asın. Qızartma prosesində gedən proseslər. Çalışmaq lazımdır ki, istənilən bir yağ məhsulu yemək bişirdiyin zaman yağı çox temperatura məruz qoymayasın. Yəni, yağı atdın yeməyin içinə 4-5 saat qaynasın orada. Olmaması lazım. Niyə görə? Bayaq dediyim reaksiyonlar baş verir. Nə olur? İçərisində olan yağlar orada kiçik bir yağ bişirdiyi zaman çox pişirdiyi zaman, temperatur çox gördüyü zaman parçalanır. Və parçalanmanın nəticəsində nələr yaranır? İnsan orqanizmində zərəri olan birləşmələr yaranır. Ona görə çalışmaq lazımdır ki, istənilən bir yağ məhsulu, təkcə yağ deyil, istənilən bir qida məhsulunu temperatura az tutmaq. Temperatura az tutduğun zaman nə olur? İçindəki faydalı maddələr qalır və siz də onu yedikdən sonra bədəniniz tərəfindən sərf olunur. Diqqət üçün təşəkkür edirəm. Sağ olun.
sual olan var mı? Buyurun. Birinci sualım. Buyurun. Ümumiyyətlə bütün təhsildə öz bəhrəsini vermiş insanlara aiddir. Mənim öz yaxınlarım var ki, Kanada'da, Almanya'da və Rusiyada təhsil alan həmyaşıtlarım var, qohumlarım var. Onların təhsil prosesi ilə tanış olmuşuq və öz indiki bizim təhsil aldığımız proseslə. Mən haradasa bu təhsil, indiki təhsil sistemi başlayana qədər, 10-cu sinfimiz başlayana qədər kimya tamamilə maraqsız gəlirdi. Çünki məktəbdə sadəcə olaraq əzbərləyirdi, yəni heç kimdə başa düşmü quru-quru əzbərləyirdi onu. Sadəcə olaraq qohumlarımın onların təhsil proseslərinin video çaxlarına baxmışam ki, necə reaksiyalar gedir, yəni maraqlı keçir dərslər. Yəni, sualım o ki, nəyə görə bizdə də elə deyil, yəni bizim elə bir imkanlarımız yoxdur. Mən bu suala, mənim işimlə əlaqə olmasa da, mən bu suala cavab verəcəyəm. Doğrudur, hal-hazırda bizim təhsil sistemimiz inkişaf etmək üzrə gedir, amma təhsilimizdə çatışmayan cəhətlər vardır. Mən sizinlə razıyam, təhsilimizdə ən çox çatışmayan cəhət nədir? Keçdiyimiz teoriyaların praktikaya, keçdiyimiz, oxuduğumuz teoriyaları praktikada görməməyimiz. Yəni, nədir? Elə kitabdan oxumaq. Əslində, oxuduqdan sonra hər hansı bir reaksiyana, onun istisalda, prosesdə sizə hər hansı bir təcrübə şəklində göstərilirsə, o nə olur? Sizin beyninizə həkk olunur, doğru mu? Heç də çıxmaz. Amma teoriya oxuduğu zaman, yəni, bir ildən sonra unudular. Niyə görə? Çünki praktikayı görmədi. Yaddaşın nə vardır? Göz yaddaşı vardır, görmə yaddaşı vardır. Bunlar hamısı birlikdə olduqdan sonra insan beyninə nə olur? Yaxşı yazılır, yaddan çıxmır. Biri olduq zaman, biri olmadıq zaman onadılar gedir. Ona görə nə olur? Yaxşı peşəkar yetişmir. Yaxşı kəşf edən insanlar, araşdırmacı insanlar gedir. Çox doğru deyirsiniz. Praktika ilə teoriya bir-birinə 50-50 olması lazım. Yəni, hər ikisinin olması doğru bir şey. Mən sizə razıyam. İkinci bir sualım da var idi ki, nəyə görə evdə hazırlanan yağ, məsələn, nehri yağı adlanan tanıyan yağlar dükanda satılan yağlardan daha keyfiyyətli olur? Tamam, okey, bir şey deyəcəm. Bu sualın cavabını belə deyim. Nehri yağı da, fabrikada da, yəni o marketdə görürsünüz paket yağlar, məsələn, bizim firmada kərə yağları istehsal edir, bir çox firmalarda kərə yağı istehsal edir, bir də nehri yağı vardır. Nehri yağı nədir? Bizim analarımız evdə düşdüyü nehri, doğru mu? Nehrə istisalda kərə yağı birbaşa süddən alınır. Südün kreması alınır, yəni yağı, sonradan qatılaşdırır kərə yağı, 82. Nehrə yağında isə nə inir analarımız? Südü mayalayır, doğru mu? Qatıq ilə, sonra qatığı çalxalayır, sonra ayran və yağ alınır, doğru deyilmi? Nehrə yağı. O dat fərqi var ya, yediyi zaman nehrə yağı ilə marketdə aldığın kərə yağın dat fərqi. Nədir o dat fərqi, bilirsinizmi? O bayaq sizə emosiyanı göstərdim, ha. Nədir kərə yağı? 82% yağdır, 18% nədir? 16% sudur, 2% də protein və digər maddələrdir. Nehrə yağında, o dedim ya, su damcılıqları, o yağ damcılar arasında bölünür, ha. O yağ damcıları su molekulunu əhatə edir. Nehrə yağında o su damcıları bir yerində topalanır, bərabər paylanmır. Buna görə nehrə yağını, məsəl üçün, yediyin zaman fərqli, tez olur, məsələn, nəyə görə? Çünki bərabər paylanma olmadığı üçün tez şey olur, həm də tez xarab olur nehrə yağı. Nehrə yağı, məsəl üçün, 2 həftədən çox qalmaz, doğru mu? 2-3 həftə, 1 ay. Amma şeydən aldığın, marketdən aldığın kərə yağı çox qalar. Nəyə? Heç bir içərisində əlavə qatqı yoxdur. Sadəcə nə istisal mexanizməsi. Burada su damcıları fabrika istisalında bərabər paylanır, burada isə bir şəkildə toplanır. Deyəcəksiniz ki, yaxşı, bir şəkildə topalanırsa, niyə səbəb olur? Nəyi xarab edir? Dedim, işıq, bir də mikrobioloji. Bir də yağı xarab edən mikrobioloji parametlər var. Mikrobun inkişaf etməsi üçün ən gözəl şərait nədir? Su, hava. O yaxşı emosiya, homogen sistem yaranmadığı üçün mikroblar nehrə yağını daha tez inkişaf edir. Amma fabrika istisalı kərə yağında istisal edir. Niyə görə? Yağ qoymur onu. Mikrob yağda inkişaf edə bilmir, suda inkişaf edir. Çünki yağ mikrob üçün yaxşı bir şərait deyildir. Ona görə həm o dediyiniz o dat fərqi yaranır ya, o hamısı emosiyadandır. Yəni, budur. Amma ikisi də süddən alınır, ikisindəki də vitaminlər, dəyərlər eynidir. Sadəcə quruluşunda fərq var. Və bu da onun həm saxlama şəraitinə, həm də
əriməsinə biraz təsir edir. Bitki yağlarının nəşimi ziyanı vardır. Hansı bitki yağlarının? Məsələn, ümumidir. Ümumi, bəli. Belə bir şey deyim, yoldaşlar. Bayaq dediğim kimi, heç bir bitki yağı olsun, kərə yağı olsun, insan orqanizminin heç bir ziyanı yoxdur, faydalılığı vardır. Və çalışmaq lazımdır ki, hər iki yağı, yəni heyvan mənşəli və bitki mənşəli yağları rasionumuzda 50-50, yəni 50-50 olmasa 60-40, yəni hər ikisini istifadə etmək lazım. Çünki bitki yağında olan yağ turşuların bir çoxu nədir yoxdur? Kərə yağında yoxdur, heyvan mənşəli yağlarda yoxdur. İstərək vitaminlər deyilər, mikroelementlər deyilər, antioksidant birləşmələr deyilər. Ona görə hər ikisini istifadə edin. Bitki yağları ziyanlıdırlar, belə bir şey yoxdur. Belə bir şeylərə siz internet açdığınız zaman bəzən belə məqalələr çıxa bilər, xüsusilə ingiliscə. Bitki yağlarını pisləyənlər çıxır, kərə yağını pisləyənlər çıxır. Bunlar hamısı siyasi, sadəcə siyasi şeylərə bağlı, maliyyə, yəni pula bağlı bir şeylər. Nəyə görə? Bitki yağı istehsal edən ölkələr kərə yağını pisləyir. Kərə yağı istehsal edən ölkələr isə nəyi pisləyir? Bitki yağını pisləyir. Faydalığını deyir. Məsələn, bitki yağlarında xolesterol olmur. Heç bir bitki yağında bitki məhz xolesterol olmaz. Deyəcəksiniz, xolesterol nədir? Xolesterol bizim yaşa dolduğum zaman, artdığımız zaman damarlar daralır. Damarların daralması səbəb olan birləşmədir. Amma xolesterolun, xolesterol pisdir deyə bir şey də yoxdur. Bədənimizin metabolizm prosesində xolesterola ehtiyacımız var. İstənilən hormonlarımızın bir çoxu xolesteroldan təşkil olunub. Yəni, bu o məna verməsin ki, kərə yağında, məsələn, kərə yağında, heyvan məşəyində xolesterol var. Kərə yağı ziyanlıdır. Yox. Amma normasında. Yəni, nə dedim? Ona görə dedim ki, bayaq dedim, həm bitki mənşəli, həm də nə görə birində xolesterol var, birində yoxdur. Birində doymamış yağ çox var, birində doymuş. Ona görə 50-50 eldiyi zaman insan orqanizması daha faydalı olur. Məsələn, bir də başqa bir şey. Bir də insanın işindən də asılı bir şeydir. Əgər siz fiziki enerji olaraq çox enerji sərf edirsinizsə, ona görə 2 insan götür, hər ikisinə kərə yağı verir, bütün ömrü bu. Biri fiziki işlə məşğul olur. Nə edir? Həmin yağ metabolizmə uğrayır, bədəndə nə olur? Enerji şəklində ayrılır. Biri isə oturaqdır, ofis həyatında. Bir müddətdən görəcəksiniz ki, ofis həyatında oturan, yəni hərəkət etməyən insanın damarlarında, ürək damarlarında problem var. Nəyə görə? Çünki adam hərəkət etmədi. Ona görə bundan əlavə dediyim kimi, yediyimiz qidalar əvvəl fizika, yəni fiziki hərəkət bizim üçün çox önəmlidir. Oldu, yoldaşlar, təşəkkür edirəm sizə, uğurlar arzulayıram. Bilik yarışımıza keçək. Əziz şagirdlər, məlumat verildiyi kimi bilik yarışında yalnız öncədən bu yarışda iştirak etmək istədiyini qeydiyyat formunda qeyd etmiş şagirdlər iştirak edə bilirlər. Bu salonda əyləşən şagirdlər arasında da belələri var. Yarışın qaydalarına görə həmin şagirdlər birinci turda iştirak etmək üçün iki qrup halında səhnəyə dəvət olunacaqlar. Dəvət olunacaq hər qrupdan yalnız 2 şagird seçilərək ikinci turda iştirak etmək üçün haqq qazanacaq. İkinci turda iştirak edən şagirdlər arasından isə bir qalib, 3 fərqlənən müəyyənləşəcək. Beləliklə, birinci turun ilk qrupunu səhnəyə dəvət edirik. Ruhiyyə Yusifova, alqışlarınızla. Fəqan Həsənzadə. Süleyman Mustafayev. Rüssəmova Fidan, Leyla Məmmədova, Turanə Rəşidova, Könül Fərzəlizadə, Ülvi Sənani, Rəvan Məmmədov, Sadiq Quliyev. Bütün yarış iştirakçılarının bir daha nəzərinə çatdırırıq ki, hər qrupdan yalnız 2 şagird ikinci tura keçməyə haqq qazana biləcək. Bu bir komanda yarışı deyil, hər kəs yalnız özü üçün mübarizə aparır. Bu turda sizə 5 açıq sual səsləndiriləcək. Suallara cavab yazmaq üçün hər birinizə cavab kartları paylanmışdır. Sual tam aydın olsun deyə mən hər sualı 2 dəfə səsləndirəcəm. Suallar haqqında düşünmək üçün əlavə vaxt verilməsi nəzərdə tutulmur. Hamınıza uğurlar. İlk sualımız. Adının mənası yaşıl budaq olan element hansıdır? Adının mənası yaşıl budaq olan element hansıdır?
sualımız. Orta məktəb dərsliklərində üzvi birləşmələrin kimyəvi quruluş nəzəriyyəsi hansı alimin adını daşıyır? Məktəb dərsliklərində üzvi birləşmələrin kimyəvi quruluş nəzəriyyəsi hansı alimin adını daşıyır? Üçüncü sualımız. Ammonium nitrat molekulunda neçə azot atomu var? Ammonium nitrat molekulunda neçə azot atomu var? Dördüncü sualımız. Gips hansı metalın təbii birləşməsi sayıla bilər? Gips hansı metalın təbii birləşməsi sayıla bilər? Növbəti sualımız. Mühitin turşu və əsaslığından asılı olaraq rəngini dəyişən maddələr hansı adla adlanırlar? Mühitin turşu və əsaslığından asılı olaraq rəngini dəyişən maddələr hansı adla adlanırlar? Nəzarətçidən cavab kartlarının ekspert qrupuna təqdim etməsini xahiş edirik. Çox sağ olun. Ekspert qrupumuz qalibi müəyyənləşdirib elan edəcəyi müddətdə bizlər də tədbirin sizlər üçün ən maraqlı hissəsinə keçək. Beləliklə, həyəcanla gözlədiyiniz kimya təcrübələrinə baxmağın zamanı gəlib çatdı. Dinləyicilər arasında aparılan onlayn sorğuların nəticəsi göstərir ki, sizləri kimya təcrübələri görüşün digər hissələrindən daha çox maraqlandırır. Təcrübələri nümayiş etdirməsi üçün çox hörmətli ekspertimiz İmran Rəhimov və onun könüllü köməkçisi Tamerlan Bayramovu səhnəyə dəvət edirik. Sən bu iki maddəni qarşısı verin, ha? Bu da gümüş olan. Aha. Ha. Yaxşı. Uşaqlar, biz bunu qarışdırdıq, amma bura qoyacaq, qızdıracaq. 10 dəqiqə, 15 dəqiqə belə isinməli. Əgər istilik kifayət qədər olmasa, biz spirt lampasından məcbur olacaq onu isinmək. Yəni, onu isinsin. Ne güzel başqa təcrübələr, ha? Thank you.
mənə göstərə bilirsiniz? Gəlin, diqqətli baxın, diqqətli olun. Siz onun içərisində qığılcımları görə biləcəksiniz. Və sakit olun, səsini də eşidəcəksiniz. Sakit olun. Eşidiniz? Biraz daha sakit olun. Sakit. Görürsünüz orada qığılcımlar. Deməli, mayenin içində qığılcımlar əmələ gəlir. Təxminən birazdan güclənəcək və əgər səbriniz varsa gözləyək. 10 dəqiqə müddətində bu qığılcımların əmələ gəlməsi baş verəcək. Birazdan güclənəcək, biraz daha arıqmayın.
Təcrübə üçün İmran müəllimə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Tədbirimizin sonlarına doğru gələrkən bilik yarışının seçim turunu keçən və yerlərinə qayıdan 3 şagirdi yenidən səhnəyə dəvət edirik. Onlardan biri qalib, qalan ikisi isə fərqlənənlərdir. Alqışlarımız Turanə Rəşidova qalibimiz, Ruhiyyə Yusifova, Sadiq Quliyev. Yarışımızın qalibinə və fərqlənənlərə fəxri fərmanlarını təqdim etməsi üçün hörmətli qonaqlarımızı səhnəyə dəvət edəcəyik. Qalibimizə fəxri fərmanını təqdim etməsi üçün Tural bəy Babayevi səhnəyə dəvət edək. Alqışlarınızla. Turanə Rəşidova. Fərqlənən şagirdlərə fəxri fərmanlarını isə Zəkiyə xanım Hüseynova təqdim edir. Fəxri fərman təqdim olunur Sadiq Quliyev. Təbrik edirəm. Növbəti fəxri fərman təqdim olunur Ruhiyyə Yusifova. Təbrik edirəm. Hər birinizi təbrik edirik, çox sağ olun. Elə bu məqamda layihə rəhbərliyi olaraq qonaqlarımıza təşəkkürnamələrini təqdim edirik. Qonaqlara təşəkkürnamələrini təqdim etməsi üçün layihə rəhbərimiz Vəli Əliyevi yenidən səhnəyə dəvət edirik. Artıq bir aya yaxındır ki, ölkənin müxtəlif məktəblərində bu gün burada iştirak etdiyiniz tədbirin başqa variantlarını təşkil edirik. Və bu bizim son tədbirimizdir. Bu tədbirə qədər görüşlərimizdə 12 müxtəlif qonaq iştirak etdi və qonaqların hər birinə təşəkkür edirəm. Çünki onlar hər biri çox məşğul insanlardır və əgər vaxtlarından bir gün ayırıb bizim tədbirlərə gələ bilirlərsə, həqiqətən mən həm öz adımdan, həm də komandamız adından onlara təşəkkür edirəm və bu təşəkkürün simvolik mənası olaraq onlara öz təşəkkürnamələrimizi təqdim edirik. İlk təşəkkürnaməmizi Hüseynova Zəkiyə Namik qızlə təqdim edirəm. Alqışlarınızla. Digər təşəkkürnamə və layihənin son təşəkkürnaməsi, bunu xüsusilə qeyd edirəm, Babayev Tural Rahatoğluna təqdim olunur. Alqışlarınızla. Əziz şagirdlər, tədbirlə bağlı təklif və iradlarınızı bizə çatdırmaq istəsəniz, sizlər üçün hazırlanmış onlayn formu doldura bilərsiniz. Layihəmiz ilə bağlı ətraflı məlumatı layihə saytımızdan əldə edə bilərsiniz. Layihənin video çarxını öz dostlarınızla paylaşmağı və sosial media üzərindəki səhifəmizi izləməyi unutmayın. Kimya hər yerdə və hər kəs üçündür. Gələn layihələrdə görüşmək ümidi ilə. Hələlik! Thank you.